Plantopya, təbiətdən gələn hisslər. Sərdən. Mən də aparcıyam və sənə sual verim. Və sənə sual verim. Nə qədər vaxtımız qalsın uşaqlar? Aha. Bax, sənə sual verim. Sən canı, deyirlər ki, sən hansısa bir müğənni ilə eşq yaşamısan. Sonra da aravuz deyib. Bax, sən qonaqsan, sənə bu sual verim. Kimdir o? Çünki sənə sual verim. O adam səni sonra tutar. Yox, mənə elə qulağımıza gəlib çatıb. Bax, sən, baş hərfi nədir? Bax, sən təsəvvür et ki, mən Zarif Kamalam və sən də mənim qonağımsan. Mikrofona danış, xahiş edirəm. Mən də sənə bu sualı verim. Aha. Deyirlər, bir müğənni ilə eşq yaşamısan. Adı nədir müğənni? Nə bilim, indi sən özün denəndə. Sən mənə deyim, mənə deyim, hə, yox da. Yox, indi deyirlər. Sənə elə aparıcı cürəti olmalı, deməlidir. Sən adama, sən insana belə suallar verirsən. Mən deyirəm, sualı adınla deyirəm. De adınla, cavab verəcəm. Sən adını çəkmirsən, elə deyirsən ki, deyirlər ki, məsəl üçün, filan. Deyirlər, deyil, filandır, nöqtə ilə, adınla. Deyirlər, bu yay istirahətinə 20 min manat pul xərcləmişsən. Heç harasa gedirəm mən. İndi məsəl üçün də, məsəl. Niyə əsirsən? Yox, bax, görürsən, bax, görürsən, sənə belə sual verəndə, sən də belə olursan. Adını demirsən axı sən, hər şey üstü örtülü deyirsən. Gəl otur. Cürət eləmədin, ged ora, de, adını de. Yaxşındır, mənim yerimi zəhmət olmasa. Deyə bilmədi, ikisini sən, ona da sən harada... Dedim axı sənə, dedim, deyirlər ki, 20 min manat məsəl üçün pul xərcləmişsən. Yox, harada oldu küsülü olduğum ondan? Kimdən? O adamdan. Küsülü? Hə, hə. Mən? Mən. Küsülü demədim, dedim, küsülüsən, elə dedin də. Dedim, deyirlər ki, hansısa bir müğənni ilə eşq yaşamısan. Demədim, küsülü olmasan. Yox, küsülü olmadım. Deyim, kimdir? Hə. Elə bir adam yoxdur. Qısa rəqlarda keçək reklamlara, yoxsa... Kazım, sənə sabah bilirsən, sabah məndən... Sonra gələcəksən, mən üzrək sözlərimi ona deyəcəm sənə.